Salam, mən Aydın Bayramov, Bakı Filibalı Gümrəkəzi Filibalı Cərahı. Bugün növbəti Endoreonus Lazer Abiliyatası əməliyyatı haqqında səxərdə məlumat və sonra da həmşəki olduğu kimi sizə əməliyyatın tam gedişatını göstərəcəyik. Bugünkü pasiyentimiz Cavan xanımdır, 85 təvəllüddür. Xanımın hər iki aşağı ətrafında, yəni hər iki ayağında genişlənmə var, damar genişlənməsi var, yəni varikoz. Biz bugün hər iki ayağı eyni vaxtda əməliyyat edəcəyik. Və əməliyyatın necə ağrı kestiyi, yəni ağrısız, kəsiksiz və pasiyentimiz əməliyyatdan sonra həmən aktivləşdirir və pasiyent öz ayağından əməliyyatxanadan palataya keçəcəkdir. Biz əməliyyatı başlayırıq. Buyurun, bir yerdə keçək. Bəyat dediyim kimi, pasiyentimiz Cavan xanımda 85-ci təvəllüddür. Bunu nəyə görə deyirəm? Yəni, o köhnə düşüncələr var idi ki, varikoz yaşlı xəstəlikdir, yaşlı təbəqəni xəstəlikdir və s. Bu tam bir səhv düşüncədir. Hal-hazırda, bugünkü gündə tibb onu sübut edir ki, varikoz hər yaşda ola bilər, yaşdan asılı deyil. Əlbəttə, ən birinci irsi faktor varsa, bu hər bir yaşa şamil olma bilər. Onu da demək istəyirik ki, əməliyyatı uğurla yekunlaşdırdıq. İstədiyimiz nəticəni əldə etmişik. Pasiyentin hal-hazırda sarılıqları qoyulur və bir saatdən sonra evə yola salacaq. Diqqətinizə görə təşəkkür edirəm.